Aşimicil buyurdular ki biz siz için o kasıbla devletli meselesini arz edelim. Ama ki ben sizden xahişim budur ki siz ağalar maşallah basafa samimi ve asiyamışla öz söylediği yoldaşlarını çağırıp mehvilimizde olan hünermendilerimizin sağlığına hac veya geçeği okudular, yoldaşlardan oynadılar. Herkes hüneri söyler, hünermendi söyler. Azerbaycan'ın karlı sahendiyle savalanının sağlığına bir güzel tabi sağlık. Yoldaşlar, öz resmimizdir, öz yaşayışımızdan danışıyor. İki tane mesele aradan gitmeyecek. Hansı kanunda gəli gəlsin. Bir parti bazlıqdır, bir təbizdir. Bu ikisi qalandı bak. Heç kəs bunu ayadan apayanmaz. Pulun olsa, qızaqlayacaq ləvi-ləvi. Elə nazından sayarlı adamı. Amma gördülər ki, yoxsulsan yavaşsana çıralla. Elə hərzə donadı bak. Əgər desən nə sabit edərəm ləvi. Məsəl fərz eləyik ha. İndi bu bərnaməni biz burada oturmuşuq. Maşallah hamı moblüstə, qəşəf həş, lüstə, ev böyük filan. İndi elə buzu biz gedək Talıqanın başında Zorabada. 60 metri həyətdir, 14 başdılar. Bir belə də qonağa çağırırlar. Elə hey öz bir çağışmışsınız, əkiləsiniz. Hə də. İndi gələk bu yan vəsətində də bir pasıyorlar. İstəxrola, aşağıda sonula. İstəxrola. Bir mayoylu doyda şizə vurasız. Zərəl eləməz biləriz. Fəqət hoğulunu salın çiğinizə soğuk vurmasın biləriz. Ali bala hayan nəsən? Bəli. Elə hər yanda bu bucu işləyəcək. İndi gəlir bu, ölüm həqdir, hamı öləcək. Heç də də inanmasınız, ölümə inanmışıq. İnna lillah və inna iləyhi raciun. İndi gəlirsiniz, həmən məsələni piyad eləyək. Bir nəvən atası 120 sinində cavan dünyadan gedib, dədə nə dədə. Başın qoyub yeyə, uşaqlar səhəsama, həyəsi 50 milyon nəq böləcəklər. Cana, Allah dədələrdən bizə də qismət eləsin. Hələ təzə bəxşinamə gəlib, əgər qarimətlərdən ölüb, ölüsüz adı olsa, Allah şəhridardan götürəcəklər. Da 17 müdür, mən hüquqla ölü yığışdırma olmaz. Heç müddət dəftər pulun göymüş. İndi azan dünyadan gedib dövlətli fikirli olay, üç dənə uşağı olay, o bir dənə də axırda bir dünü gömrük varid olub. İki oğlan bir qız, döyüdük mühəndis, o da əcsənən elə Asiyaməç oxuyan dişlədən oxuyalar, hüquqdan, ondan sonra da döyüdüdürlər də, bə. Heç oğulların əsən dədənin malı, nə ehtiyac yoxdur, hamısı lodi, kəpiş, kürə, əmmən növbətdə bağ, çayxana, vila, Tehran'dan əmrlə də, biri, yahu, işte nə, indi də bu nəzər əli var, həmi bazarında iki dənə qızıl fülüş düşanı, müzəffərət yerdə timsə, indi bir o işi qoyurlar yenə. Azan getdi, rəsmi başlandı. Qəbristandan düşdülər işə. İndi qəbristanlıqlaydı elə xiyayşı kimin olubdu. Nol, mümtaz dərəcə iş. Gözdən bu şeyin buydu ağlı. Eyvay acan deyə ağlama cədəftərə. Cədəftərə sən adı uyazım görüm nə var. Ağa, bəli. Eyvay ağlama oğul sən nənəm. Bu rəhmətliyi biz toypağa qoyacaq, kərpicə qoyacaq. Ağa o nə mənədi? Deyə toypağa qoysaq 10 min. Kərpicə qoysaq 15 min. O başa qoylasaq 25 min. Bu bələ qoylasaq 70 min. Yubanma tez o. Elə bir çar rabi rəsəndə tükən sahiqifli verirlər. Hədə öldü qutuldu da sox yerə geçsin də ha. Ya o başa qoyulur, ya bu başa yoxa. Əməl məsələdir. Onun əməli hesabdır.
Özüyle ne emel yapacak, neyini yiyip. Allahümme laf katibül azan Kızıldan da tabut düzeldi. Olay havadı. Emel. Kabistan'dan çıkan açımın bir yüz düştüler. İndi gelipler Ayşehan tapala. Mehta tapala. Bizim dilimiz. Mehçit, ağa. Bulağa çöyacı yok. İndi bir o gelipler. Bu Ayşehan'dan bir iddiası var. Yaxçı olandılar. İmam sensidiler. Geçer de okuyorlar. Ama bir iddiası dolarçıdılar valla. Hele gene Tebriz. Tehran'da 60 bin. 80 bin. İndi bir o. Uşaklar cebile Ayşehan'da valla. Cebile cebile bu dolarçıların eline düşübler. Selamünaleyküm ahalı zatı çok memnun mesim lan. Aa biz Ahmet bizim ağzım fot edip sabahlama 2'den 4 yarıma mescidimiz var. Teşfiyat yazıyor lan yüzden. Hansı mescid dersiz. Değil. Şahidi dersin. Hoş hoş. Şahidi de Encaşlı, Tubaya'dı, Mağbele'di, Şaban'dı. Kuyveliyes mescididi. Bu lan hamısı dolayısıyla mescididi ya. Bizim olay çay pulusuna da düzümüz şuna. O yan bu yan zülmü şahsi aa vallahi benim yeğime gelen merhaba olmasa yoldaşımı koyayım şahidi ne içeceğimin meselen istiyizeli aa hediyesi de ne içiyorsa tağdım ile vallahi ne mi ne mehbet etsediğinde 17 bin hediyedik 2 bin kuran paylayanın 15 bin dözünün hele şahsı düzelteceksen cibok satacaksan matoyu tahmin edeceksen bir insafın. İndi öyle sahab neylesin? Tutmasın. Bir tane Kur'an'la bağ koysun. Olmaz bu cemaatin ağzını bağlayamazsan. Dadayı böyle mal koydu. Ola bir taziye tutmadılar. Bu da cemaat daha. Olsun ha. Eyb yoktu. Diyor pay tövş şumare hesabımız var. Banca fişinceti. Şumare ciddi. Fiş geldi. İndi mehçit. Aslanadan feş salıbla geçip piyadere odan çıkıyor bana. İki tane decban, intizamı, havayı, deryayı, zemini. Öyle bir padıganda bir de reje geçecekler. Küyekenden, belli, bir timsaldı, o yolluyum. Bir bazanak nereye havayı da yolluyum. Batsa, ilerisi intizamı da yolluyum, böyle ha. Üç nefer çay veya, üç nefer başmak sütte, üç nefer çay balday. Ast. Mescidin o aslanasında baş baş istil mecmeye koyarlar rütab hurma çaydan çıkardığında içine cidekan koyarlar başlığa dolanım hurma cidekan bunlar asabı düzelden bir şeydiler ben özüm o mecmenin yanına 6 defa tabanımı çekerim 9 defa encimi 6 defa tabanım ondan 1 kilo yemezsen rahmetli gitmez be işte cidekan koymadı valla 2800 simen çiğdekan kilodur. Hurma 600. Bir kilo isen göğaya vuray. Mescidin kabağına gelen maşınla. Deve, devo. Ozumabil. Nem. O misto beşit. O taza o. Mego ulaydan. Hyundai. Vego, Mego. Renault Peycon gelmez o ya. Onda görsen bir tane benzi sakladı, mitali şişe çemeni. Ranende kapını açtı, hacanı yapışıp elinden. Hacı düşçe, hacı da bir Alman lebeda başında bir çeli elinde. Yavaş piyeder odan geç, yıkılasan gene var. Koy bir yedim. Hacı Mahmud'a bir dua veriyem, mehle bille bir. Sef vura vura pahalı. Gelen haftada 10 nobesidi. Ha, pervende şiştet, o da gidecek. Akşam çağmada gözeller Şam'a Veneç Hazal Rıza Tazalık'ta önleme o barış felekesinde bir tava kebabı var göğü göz payviz vaş vaş embidesine çöğüley o şişle şiş doluyor ha bu uzunlukta 120 boydu da elyeği kalmış embiyle çöğüle gazın üstünde özünde ne pelozula hatta ya kuşbaşı ne filan şişli liş liş şiş liş
Gülüş. Gülüş.